Beynəlxalq araşdırma mərkəzlərindən biri olan The Sontry Azərbaycan mafiyası ilə bağlı mükəmməl bir araşdırma edib. Çox müthiş mənzərədir və bu müthiş mənzərə bir ailənin iki üzvünün biznes şəbəkəsi ilə bağlıdır. Bütün dünyada qurulan biznes şəbəkəsindən söhbət gedir və söhbət həm də Azərbaycan prezidentinin ailə üzvlərinin iki qızının adına qurulmuş mürəkkəb və qorxunç biznes şəbəkəsindən gedir. Bu iki bacının biznes şəbəkəsi 13 milyard dollardan artıq dəyərləndirilir. 13 milyard dollar dünyanın hər yerində. Qaranlıq mavi səmada ulduzlar kimi görünən bu nöqtələr əslində nöqtə falan deyil, ulduz da deyil. Hər bir nöqtə bir planet şəbəkəsi kimidir. İstədiyiniz ulduzu tıklayın, bu ulduzun ətrafında dolanan səyyarələri görəcəksiniz. Onlar hər biri öz orbitində korrupsiya sürəti ilə fırlanır və Azərbaycanın sərvətlərini qravitasiya qanunu əsasında özünə cəlb edir. Bu, qarətin astronomik xəritəsidir. Mən bu sistemin bütün elementlərini sizə təqdim edə bilmərəm. Onların sayı göydəki ulduzların sayı qədər çoxdur gördüyünüz kimi, amma bunu, məsələn, tıklayın, Arzu Əliyevanın biznes şəbəkəsinə daxil olan astronomik cisimlərin, yəni şirkətlərin koordinatları çıxacaq. Bu da hələ hamısı deyil, çünki şəbəkəyə daxil olan hər bir şirkətin özünün də törəmə şirkətləri, orbitləri, oxları var. Yaxud bu biri, Leyla Əliyeva nöqtəsini tıklayın, eyni mənzərə çıxacaq. Saysız-hesabsız şirkətlər, bir-biri ilə sıx bağlı olan xətlər və ən başlıcası, cinayətkarlıq xəritəsi. Ona görə ki, bu səma cisimlərinin hər biri və hamısı Azərbaycandan uğurluq yolları ilə qoparılmış sərvətlərdir. Bu xırdaca qeydi çatdırdım sizə. Hamısı da elə bu cürdür. Başlıca nəticə uğurluğun təsviridir. Dünya onların sərvətlərinin həcmini də əldə edilmə üsullarını da əla bilir. Azərbaycanlılar üçün bu informasiyalar qadağandır. Axı onlar müqəddəs ailə elan ediliblər, müqəddəs oğrular və tağlançılar ailəsi.